Salam əziz tamaşaçılar, hər birinizi xoş gördük. Müzakirə saatının bu dəfəki verilişi tamam başqa cür olacaq. Bu dəfə qonağımızın ayağına biz gəlmişik. Navella xanım, xoş gördük. Çox sağ olun. Mənə hörmət elədi, yaşıma görə mənə hörmət elədiyiniz üçün çox sağ olun, xoş gəlmişsiniz. Navella xanım, prezident seçkilərindən sonra yeni kadrlar oldu nazirlərdən, yeni seçilən nazirlərdən. Hansını tanıyırsınız? İman Kərimova. Sizcə dəyişikliklər hansı formada olacaq? Bilirsiniz nə tərdi? Mən hesab edirəm ki, bu dəyişikliklər yaxşıdır. Əgər bu cavan uşaqlar indidən gələndən başlayıblar belə reforma eləməyə öz nazirliklərindən, mən hesab edirəm ki, yaxşı olacaqdır. Mənim ən çox inamım İnam Kərimovadır. Çünki onun işini birinci dəfə biz gedib görmüşdük. Lap birinci dəfə açılanda biz getdik, gördük. Monitoring qrupu üzvləri gördük. O haqda da yazdıq ki, təzədir, çox xoşumuza gəlir. Siz jurnalistlər bizi sağdan da, soldan da şillələdiniz ki, bu hökumətin adamıdır, siz nətər onu tərifləyirsiniz. Amma vaxt keçəndən sonra hamımız dediniz ki, doğrudan da asan xidmət aşağı təbəqədə bütün rüşvətxorluğun qabağını aldı. Yəni, İnam Kərimov çox gözəl, yəni bu proyekt çox gözəl idi. İnam Kərimov da onun öhdəsindən çox gözəl gəldi. Orada bizim dostlarımız da işləyibdi, Nadir Ədilov işləyib orada, yəni bunların hamısını tanıyırdıq. Onun üçün də bu, mən inanıram ki, məhz kənd təsərrüfatında böyük dəyişikliklər olacaq. Özür, mən hesab edirəm ki, kənd təsərrüfatı heç də neftdən az Azərbaycana pul gətirməyəcək. Yəni, mən inanma, o boyda güvənliyim var. Çox inanıram ona. Navin axam, Azərbaycan mediasından şikayətləndiniz. Siz Azərbaycan mətbuatının hal-hazırki durumunu necə qiymətləndirirsiniz? Valla, hamımız çox qəşək işləyirsiniz. Dil tapmısınız, gözəl media deyirsiniz ki, bizi vururlar, söylürlər, ne eləyir, amma hamımız işləyirsiniz. Sizin o 13-cü kanala bizim hörmətimiz çox böyükdür. Həmişə, bilirsiniz nə fərqdir? Bilirsiniz, tənqid eləmək olmaz. Tənqid eləmək olar bir nəyə. Təhqir eləmək olmaz. Çalışın, tənqid eləyin. Hər şeyi danışın. Mən, heç kəs bunu sizin əlinizdən almır. Təhqir sözündən zəhləm gedir. Mən Facebookda, Facebooka girməmişdim. Bu 2 ildir Facebookun mətbuata baxıram oradan. O qədər təhqirlər, o təhqir edən adamları silirəm Facebookdan. Çünki tənqid eləməlisiniz də, bu cəmiyyətin qabağa getməyi tənqidlə başlayın da. Tənqid eləməsən, bu irəli iş getməyəcək. Amma təhqir eləmək, arvad, uşağı, yəni bunların hamısı mən onun iqtidar tərəfinə də, müxalifət tərəfinə də, ikisinə də mən bir tərəfli götürmürəm. Tənqidi qəbul edirəm, təhqiri qəbul edəmirəm. Onun üçün də bu önləri, mən sizə deyim ki, siz tənqidi eləyirlər bütün qəzetlər. Mən görürüm də, məsələn, oxuyuram qəzetləri. Təhqidə biraz son qoyulubdur. Təhqid eləyən qəzetlər yoxdur o qədər. İndi təhqidi Facebookda eləyirlər. Fəyətim, sizin vəziyyətiniz yaxşıdır. Ev alıb verirlər sizə. Necə dənə jurnalistdir? Məsələn, QHT-lər bu boyda iş görüblər. 30 ildə nə qədər QHT vətəndaş cəmiyyəti qurub, demokrasiya haqqında sözlər danışıb. Bütün, mən sizə deyim ki, QHT-lər məhz hökuməti bu seçkilərdə hazırlıq nətəri olur, müşahidəçiləri nətəri olur. Yəni, biz müşahidəçiləri hazırlamışıq, onlar da bizim arxamızca müşahidəçilər hazırlayıb. Məsələn, nə cür bələdiyyələr nə cür işləməlidir, biz öyrətmişik bələdiyyələrə, hökumət də gəlib oturub ondan öyrənib. Biz insan haqlarından danışanda, biz qadına qarşı zorakılığından danışanda şeylər gəlib bizlə oturublar, icra hakimiyyətinin adamları bizlə oturublar, onları da götürüblər, bizim materialları aparıblar. Yəni,
Bunların hamısı qəhətələr edibdir. Bir dənə ev qəhətiyə verilməyibdir. Bir dənə ev qəhətiyə tikilməyibdir. Amma sizlərə maşallah evlər də verilir, hər şey remont edilir. İşləyirsiniz də. Qurumun oduna yaş dayanır. İndi verilənlərin timsalında sizcə bəs ev bölgüsü söhbətində ədalət varmı tam olaraq? Vallahi yoxdur. Padavuşda bir-iki nəfər tanır. Bir elə insanlar vardır ki, doğrudan da mən sevinmişəm. Məsələn, Musavatdan çox insana o mənim ən çox sevdiyim Aygündü, neçə illərdir Aygün Murad xanımın kirəkeşdə qalırdı, ona ev verirdi. Amma elə istədiyim jurnalistlər vardır ki, onlara verilmirdi, elə adamlara verilmirdi ki, onların uşaqlarına verilib, nə bilim, qardaşlarına, bacılarına tanıyırdı. Hər işdə bir nöqsan olacaq. Amma elə alt insanlar vardır ki, doğrudan da onlara ev layiq idi, evdə alıblar. QHT-lərin durumu, QHT-lərə hansı inkişafdan, nə formada inkişafdan qalıb və inkişaf etməsi üçün böyünləri, nə addımlar olmalı? Böyünləri QHT-lər ölüm vəziyyətindədir. O 5-7 min, 10 min verilən pul çox azdır QHT şurası tərəfindən. Sağ olsunlar ki, onları da verilir, QHT-ləri yenə saxlayırlar. Balaca da olsa saxlayırlar. Amma, məsələn, donorların Azərbaycan ayağa kəsilməsi, bu qanunun verilməsi, donorların Azərbaycandan kəsilməsi yol açdı Ermənistanla Gürcistana. Bütün bizim pullarımız Qafqazda verilir Ermənistanla Gürcistana. QHT-lər həmin pulla, həmin iş görürdülər. Həmi 10 minlərlə ailə saxlayırdılar. Yəni, onun məvacibi var idi, onun arendasını edirdi, maşın pulu var idi. Yəni, bunların hamısı o QHT-lər edirdilər də. Onların hamısının qabağı bağlanıbdır. Mən yenə də çox pisləyirəm o QHT-lərə qarşı belə qanunu verənlərin. Allah evini yıxsın. Vallahi ayrı bir söz deyə bilmirəm. Çünki QHT-lər Azərbaycana heç də pislik eləmirdi. Ancaq yaxşılıq gətirdi. 5-6 özdə həmişə naloqu verməyəni başa düşürəm. Onları cəzə verə bilərsiniz. Revolusiya deyirlər. Bu QHT-lər revolusiya eləyəndilər. Bu QHT-lər ki, böyük pul alırdılar ha. Onlar o pula ev alırdılar, maşın alırdılar, 1000 manatlıq kostyum alırdılar. Onlar revolusiya eləyəndilər. Buradan institutların getməsi, məsələn, Amerikanın Milli Demokrasiya İnstitutunu, Respublikaçıların İnstitutunu. Mən 15 ildir Milli Demokrasiya İnstitutunda işləmişəm. 15 il onlardan bir işləmişəm. Bir dəfə də olsun onlar bizə, məsələn, bizə revolusiya pul verməyiblər. Nabarot, biz onlarla mərkəzlər açmışıq, biz onlarla QHT regionlarda. 93-cü ildə QHT var idi. Onların birinci bir növrəsini biz qoymuşuq, rayonlarda biz açmışıq o QHT-ləri. Onlara dərs keçmişik, nə cür QHT lazımdır açmaq. Yəni, bizdən sonra birinci QHT Azərbaycanda biz olmuşuq da, qeyri hükmət tətbiqatı kimi biz olmuşuq. Yəni, bunların hamısının qabağı alındı. Nabarot, bizə bir dəfəm də olsun bu NCI demirdi ki, gedən revolusiya eləyir. Heç vaxt. Revolusiya NCI Heydər Əliyevin ən yaxın dostları olublar. Mən adamları tanıyıram. Məsələn, Peter Van Praag deyirdi ki, gedən Heydər Əliyevin yanına deyirdim ki, qabıl eləyəcək. Deyir, o, mən həmişə həva zəhmişim qabıl eləyir. Yəni, bu İnstitut pis olsaydı, Heydər Əliyev kimin adam, bu institut hər dəfə istəyəndə gedib onunla görüşürdü, ola bilərdi həylə şey. Yəni, xaçam bu Heydər Əliyevdən bunun adını önə götürsünlər. Ya, siyasi məhbus məsələsi. Heydər Əliyev siyasi məhbusları, məsələn, Avropa Şurasına girəndə dedi ki, hələ ki, Avropa Şurasına məktub yazmayız, bizə sifariş göndərmişdi bütün bu 11-12 insan haqları təşkilatları birləşmişdi. Mən onların hamısını buraxacaqam. Sözünü nə təri demişdi? Girdilər Avropa Şurasına, bütün o 716 nəfərin hamısını buraxdı Heydər Əliyev. Onların nümunə götürsünlər. Böyünləri, mən müraciət edirəm mənim dövlətimə, hökumətimə. Böyünləri müraciət edirəm. Mən nə Avropa Şurasının qabağında, nə Avropa İttifaqının qabağına onlara jest edib siyasi məhbusları buraxılır. Yox,
Siz millətinizdə jest edin. O evdə oturub o uşaqları gözləyən ana, atıya, ərə, arvada, uşağa, onlara jest edin. Bir addım atın bu uşaqlara, bir addım bu uşaqlara. Mən yenə də deyirəm, biz millət kimi birləşməliyik. Böyükləri, siyasi məhbusları buraxın. Çağırış edin, 100 illiyimiz vardı. Bir yerdə bu 100 illiyi keçidir. İqtidarlı müxalifətdir. Adam göndərirsiniz, siz müsavatçıların qəbirlərini sağ olun. İstanbulda deyir, bütün o əsli müsavatçıların qəbirlərini düzəltmişsiniz. Sağ olun, baş əyirəm sizin qabağınızda. Amma bunu bu müsavatdan da adam aparın da ora. Deyin ki, bu müsavat qalır. Bu müsavat, biz saxlayırıq bu müsavatı, bu müsavatla deyirik. Yəni, bu adımlardan atın. Bağışla. Yəni, bunun hamısını eləmək olar, birlik-birlik olsun. Birlik-birlik olanda da Qarabağ məsələsini çözməyə daha asan da olacaqdır. Daha, mən, yəni, bilirsiniz nə təridir. Bu, mən yenə də deyim, bizim özümüzdən başqa dostumuz olmayacaqdır, qurban olum sizə. Bir Türkiyədir, Türklərdir. Bir də özümüzü. Özümüz özümüzə, dost, qıraqdan dost axtarmayaq. Qıraqdan bizə dost olmayacaq. Öz millətimlə dost elə. Öz millətimlə dostluq eləsən, hər şeydə siz udasınız. Reformalara gedin, reformalar eləyin. Reformaları biz dəstəkləməsək, biz onda biz insan döyürük. Siyasi məhbus məsələsi ümumilikdə ən çox aktual olan mövzulardan biridir və Cümhuriyyətin 100 illiyi ilə bağlı sizcə hər hansısa bir qızıl amnistiya deyirlər, əff sərəncamı gözlənilə bilərmi? Əff sərəncamı olacaqdır, qızıl amnistiyanı çatdırmırlar, pamoyumu eləyə bilməyəcəkdir, bəlkə çatdırırlar, onu bilmirəm, hələ ki, deməli, şeydən gəlməyibdir adı nədir. Parlamentdən bizə səslər gəlməkdir ki, o amnistiya qalxı qanunu şeydə parlamentdə qabul edirlər. Hələ eşitməmişik. Çatdıracaqlar, çatdırmayacaqlar bilmirəm. Amma mən istəyərdim ki, bu yüzilli ilə bağlı bayaqları dediyim sözləri. Nə jest olsun Avropa Şurasına, nə Avropa İttifaqına. Jest olsun millətə. Bu millətə jest eləsin ki, bu barışıq jest olsun. Hamı bu millətlə barışsınlar. Azərbaycan dövlətini, mən yenə də deyirəm ki, bizim quruculuğunda biz iştirak eləmişik. Qadınlar, çox əməyimiz vardı. Azərbaycan dövlətinə hər dəfə bir dənə söz gələndə bizə təsir edir. O sözləri o Azərbaycanın üstündən götürsünlər. Nəvəllə xanım, bir çox siyasilərin tez-tez işlətdiyi belə bir ifadə var. Deyirlər ki, hakimiyyət Əli İnsanov və İlqar Məmmədov azadlığa buraxmaqdan çəkinir. Sizcə, Əli İnsanov və İlqar Məmmədov bu hakimiyyətçi təhlükəli bir pratik? Ya, absolutno, heç birisinin təhlükəsi yoxdur. Bilirsiniz nə fərqdir? Olə, Əli İnsanovun hürməti çoxdur. Yaxşı, mən onu dostluğa götürmüşəm, türməyə düşəndən sonra. Bu da çox sevdiyim bir insandır. Doğrudan çox sevdiyim bir insandır. Heydər Əliyevində sevdiyim bir insan olubdu. Onu da deyim sizə. Yəni, ən çox bizə Əli İnsanovdan şeylər gəlibdir da, tənqidlər, Heydər Əliyevin hesabına. İlqardan çox sevdiyim bir siyasətçidir. Amma Azərbaycanda revolusiya havası yoxdur. Olmayacaq da. Poetumun nə İlqarın, nə Əl İnsanımın Azərbaycan həbsdən çıxması heç bir şey yaratmır. O inqilab yaratmır. Heç birisini. Bəs buraxıla bilərlərmi? Kanyaşlı buraxılmalıdırlar. Məsələn, mənim arzum o üçün insan yox. Orada jurnalistlər var, orada blogerlər var, orada gənc uşaqlar var, onların hamısının buraxılmasını. Ən çox da mənim istədiyim, ən çox istədiyim böyükləri Gözəl xanımın buraxılmasıdır. Çünki Gözəl xanımı çoxdan tanıyıram, xalq cəbhəsindən tanıyıram onu. Gözəl xanım elə insandır ki, vətəni sevən insandır. Məhz vətəni sevən insanlardan mən ən sevdiyim insanlar
məsələn, o tənqid edə bilər vətəni, o hakimiyyətə qarşı tənqidi sözlər deyə bilər, amma dünyasında vətənini satmaz. Yəni, mən o qadına o qədər hörmətim var, o qədər ona bağlıyam, yəni, istəyərdim ki, onu bıraksın. Allah bütün siyasi məhbuslarımızın qapısını açsın. Nəvəxan, siyasi məhbuslar, ümumiyyətlə, Azərbaycanda belə bir hal formalaşır ki, siyasətçilər, gənc və yaxud da qoca fərqi yoxdur da, yəni yaşın asılı olmaraq hakimiyyətə qarşı bir az tənqidi bir fikir səsləndirən kimi dərhal cibindən narkotik vasitəsə çıxır. Bunu artıq son iki dəfə gördüm. O məsələni biz neçə dəfəmdə qaldırmışıq. Demişik ki, başqa bir üsul seçsin. Yox, narkotik atmayın da, xaçam bir növə pistolet qoyun. Yəni, pistoletin, biz baxmışıq maddələrdə, onun işi azdır. Narkotikini niyə bir abur edirsin? Pistolet qulan deyər ki, hər cəngə vardır da cibində pistolet gəldirir. Narkotik, bilirsin, narkotikinlə işi çox, 100 dəfəm demişim. 100 dəfəm demişim. Yəni, bu məsələni 100 dəfəm qaldırmışıq, 100 dəfəm demişik. Özdə, o az miqdarda narkotikin məsələsini biz ministrinlə danışanda, biz Ramil müəlliminlə danışanda, o da deyirdi ki, o az miqdarda olan narkotikin onun, məsələn, həbs olunmasın, onlar neçə eləyə geçir. O da onun tərəfdarı idi. Deyəsən, indi bu saatdə elə o məsələni əhələ qoyublar ki, onlar neçə eləyə geçir. Amma bunlar elə qoyurlar ki, elə birbaşa türmüyə aparırlar. Və bu günləri mən yenə də deyim, bu Salihi tutublar Moskvanın. Biz bilirik nəyin üstündə tutublar, bilirik niyə tutublar. Yəni, bunlar nə şeydir. Amma bu Salih doğrudan da çox təmiz insandır. Tənqid edə bilər, kimisə dostu ola bilər. Amma bu Salih dünyasında, Azərbaycanda inqilab törətməyə imkanı yoxdur. Təmiz insandır, mən onu Xalq Cəbhəsinin dövründən tanıyıram. Yeganə icra başçısıdır, ermənilərdən torpaq alıb Gədəbəyə birləşdirib. Yeganə o torpaq alıbdır. Bütün Azərbaycanda yeganə müharibə vaxtı torpaq alıb Gədəbəyə birləşdirib. Yəni, belə insandır. Özdür, bu revolusiya edən insan deyil. Onun xəstə uşağı var Moskvada. Moskva vətəndaşıdır. İşi də heç yaxşı getmirdi. Bu bir ildə bir balaca dirçəlikdir də, absolutnu. Dostluq edibdi, cəhbədə dostluq edibdi də bu cəhbəçilərdən. Onun hesabına onu tutmaq düzgün deyil. Onun qardaşı oğlunu tutmaq düzgün deyil. Yəni, mən bu günlə müraciət edirəm. Onu həbs edən insanlara, o dün, Azərbaycana zərər verən insan deyil. Tənqid edə bilər, məsələn, deyə bilər nəyəsə, kimisə dəstəkləyə bilər. Amma dünyasında inqilab törədən insanlardan deyil, çünki imkanı yoxdur. Elçi bəy dönəminin belə deyil, insanların da hazırlar. Yəni, Elçi bəy dönəmini daha yaxşı bilirsiniz bizlərdən gəlməsələ. Nəvələ xan, nəyə görə hal-hazırki Azərbaycan Xalq Cəbhəsi partiyası türklər demək ki, qırmızı alarm vəziyyətindən? Yəni, cəbhəyə toxundun mu, cəbhəyə daxil oldun mu, cəbhənin mitinginə getdin mi, artıq qara siyahıya düşürsən? Bu nədən qaynaqlanır? Bilirsən, nətərdir. Əvvəzdən sonra cəbhənin 4 yerə, 5 yerə bölünməsi doğrudan da çox ağır idi bizim üçün. Mənim üçün çox ağır idi. Çünki cəhbə qalmalı idi və Əbifəz bəyin yaratdığı cəhbə idi. O cəhbə bir yerdə olsaydı, heç kisuna yaxın düşə bilməzdi. Ambitsiyalar, o cəhbədə olan hərənin öz ambitsiyası, hərənin özünün lider hesab edilməsi. Əbifəz də böyük adam idi, gör nə qədər lider düzəltdi. Hərəsi bir cəhbə düzəltdi. Doğrudan da böyük adam idi ki, hərəsi bir cəhbə düzəltdi. Yani, valla, bilirsiniz nə fərqdir? Mən o suala cavab verməyəcəyim, çünki cəhbə mənim üçün yaralı yerimdir. Aydın, aydın. Mən həbs olunsam, bir hüquq müdafiəçisi kimi mənim hüquqlarımı müdafiə edərsiniz? Sözsüz, həmişə. Jurnalistlərin hamısını müdafiə edirik. Təhqir olmasın, radikal çıxışın olsun, radikal sözün olsun.
təhqir olmasın. Təhqir olmasa, bir də o şey eləməyəsiz, bəzi jurnalistlər o gedirlər, reketli edirlər, ha, onlar da vardı, ha, onu bilirsiniz, çox gözəl. O reket jurnalistləri yox, amma radikal jurnalist olsun, sözünü deməyə bacarsın. Siyasi motivlər. Siyasi motivlər, sözsüz eləyəcəyi, o nə söz? Allah eləməsin, hələ şey olsun, amma sözsüz eləyəcəyi. Biz de çıkardırız, çoksunu çıkardırız karşılığında. Sağ ol demirler ama çoksunu çıkardırız. Ben de sağ ol deyirəm. Mövlə xanım, qonağımız olduğunuz için de teşekkür ederim. Dedim ki, rəhbərimiz de qayıdıbdır. Teşekkür ederim. Sağ ol. Sağ ol.